Azərbaycanın Almanya'daki səfiri Nəsimi Ağayev ittibarnaməsini Almanya'nın federal prezidenti Frank-Walter Steinmeier'a təqdim edib. Səfir Nəsimi Ağayev prezident İlham Əliyevin salamlarını Almanya'nın dövlət başçısına çatdırıb. Diplomat Azərbaycanın Almanya'da səfiri kimi akreditdə olunmasından şərəf hissi keçirdiğini söyleyerek, yeni vəzifəsində iki ölkə arasında münasibətlərin daha da dərinləşdirilməsi və möhkəmləndirilməsinə çalışacağını bildirib. Almanya prezidenti Frank-Walter Steinmeier öz növbəsində prezident İlham Əliyevin salamlarına görə minnətdarlığını bildirib, onun da səmimi salamlarını dövlətimizin başçısına çatdırmağı xahiş edib. Söhbət zamanı Azərbaycan-Almanya münasibətlərinin inkişafı, regional təhlükəsizlik məsələləri abilə, digər qarşılıqlı maraq doğuran məsələlər barədə ətraflı fikir mübadiləsi aparılıb. Almanya prezidentinin Berlindəki Belovia iqamətgahında keçirilən mərasimdə Azərbaycanın dövlət bayrağı qaldırılıb.